Hasan Erbiluş hakkında çok değinilecek. Hasan Erbiluş hakkında çok yazılacak. Hasan Erbiluş köylerdisi, onu isteyenlerin, sənət adamların, Azərbaycan xalqının sinəsini uzun illər yandıracaq və bu yangıyla da sənət adamları, Azərbaycan xalqı sonradan fəxr edəcəklər. İllər getdikcə Həsən Əbluc yeri, Həsən Əbluc şəxsiyyəti parlayacaq. O sağlığında ki böyüyə layiq idi, o dünyasını dəyişəndən sonra ondan da böyük yerə xalqın qəlbində özünə yer tutacaq. Sağlığında qiymət verən insanlara. Bir arzum var ay adamlar, qoyun deyim. Sağlığında qiymət verən insanlara, yaxşılara sağlığında yaxşı deyin, sağlığında yaman deyin yamanlara. Yalnız, yalnız sağ olanda, hər kəs əsil qiymətini bilər onda. Sizdən rica edirəm milyon kərə. Sağlığında yaxşılara heykəl qoyun, xoşum gəlmir soralardan. Boşboğazdan, avaradan, toydan sonra nağaradan. Sağlığında yaxşı deyin yaxşılara, sağlığında sevindirin təmizləri, sağlığında xəbis deyin xəbislərə, tülkü deyin tülkülərə, aslan deyin aslanlara, sağlığında qiymət verin insanlara. Hər kəs bilsin necə sağdır. Bu, yaxşıların həyatını uzatmaqdır, yamanların həyatını qısaltmaqdır. Bu nədəndir? Ölən kimi hörmət, izzət, eşqi aşıb daşır, ölən kimi yaxşılar da yaxşılaşır, yamanlar da yaxşılaşır. Xatirələr söyləyirik, nekrologlar qollayırıq, hamıya, hamısına vucdan tutma yaxşı deyib o dünyaya göndəririk, yollayırıq. Xoşum gəlmir. Bu köhnəlmiş adətlərdən xoşum gəlmir. Bu sərdabi hörmətlərdən, izzətlərdən xoşum gəlmir. Diri üçün iynə boyda hörmətim həm, ölü üçün min heykələ dəyişmərəm. Bu sözlərim düz olmasa, üst tutaram hocalara, cavanlara. Sağlığında qiymət verin insanlara, yaxşılara sağlığında yaxşı deyin, sağlığında yaman deyin, yamanlara